Salam, Real İnterviu efirdədir. Dekabr ayının 9-unda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Polad Həşimov və İlqar Mirzəyev ölümlərindən sonra eləcə də İbad Hüseynov milli qəhrəman adına layiq görüldülər və biz hazırda Azərbaycan Respublikasının milli qəhrəmanı İbad Hüseynovla söhbət edəcəyik. İbad müəllim, hər vaxtınız xeyir. Salam. İlk növbədə Azərbaycan Respublikasının milli qəhrəmanı adına layiq görüldüyünüz münasibəti ilə sizi ürəkdən təbrik edirik. Və ilk növbədə maraqlıdır. İbad Hüseynov üçün bu ada layiq görülmək gözlənilən idi, yoxsa gözlənilməz bir xəbər oldu? O anı istəyirəm bölüşəsiz. Əvvəla millətimizi, xalqımızı salamlayıram. Bu zəfər günündə, bu qələbə günündə cənab Ali Baş komandanımıza minnətdarımı bildirirəm, salamlayıram ki, belə bir zəfər gündə bizim mənim döyüş yolumu, savaş yolumu qiymətləndirdi. Mənə ən böyük ali bir mükafatı milli qəhrəmanı mənə verdi. Siz deyirsiniz ki, mən onu gözləyirdim. Mən sizə deyim, gözləyirdim, yoxsa yox. Əlbəttə, mən bilirdim ki, mənim döyüş yolum nə zamansa qiymətlənəcək. Çünki mən o döyüş yollarını keçmişdim. Mən hər zaman mən deyirdim ki, ulu öndərimizin əsgəriyəm. Yəni o ruhla, o amanla mən xalqımıza, millətimizə xidmət edirdim. Yəni millətimizin, xalqımızın yolunda döyüşüb savaşırdım. İbad müəllim, birinci Qarabağ müharibəsindəki döyüş yolunuz, yəni bəllidir, oxumuşuq, danışılıb. Amma sizin dilinizdən də bir qədər o döyüşlər barədə eşitmək istərdik. O Qarabağ savaşında keçdiyiniz döyüş yolunu bir də istərdik ki, tamaşaçılarımızla bölüşəsiz. Mən birinci Qarabağ müharibəsində müharibə başlanan andan günlər mən kəşfədən komandir idim, komandir olmuşam. Çünki mən Rusiyadan əsgərlikdən gələndə, yəni keçmiş Sovetlər dönəmində mən 90-cı ildə gəldim. Mən gələndə starşınaydım. Mən starşına baş savuz rütbəsində gəlmişdim. Demək olar ki, mən tam hazır döyüşçüydüm mən gələndə. Tam hazır, bütün silahları mən yəhlənmişdim. Yəni bütün atıcılıq, bütün yəni silahlar üzrə mənim lövhələrim vurulmuşdu. Yəni mənim dostlarım yəqin ki, bunu görəcək, onlar bilirlər. Deməli, bütün lövhədə mənim şəkillərim idi. Qaçışda birinci idim, turnikdə birinci idim. Ya, elə bir ki, sanki elə bir ki, hazırlanırdım mən bu. Bu hazırlaşırdınız, yəni ki, bu döyüşə. Qarabağ. Yox, mən o fikrim yox, amma elə bir ki, sanki elə bir ki, belə bilərəkdən mən döyüş Qarabağ döyüşü özünüzü hazırlayırdınız. Gələcək üçün mən hazırlanırdım. Gəldim mən tam hazır mən döyüşçüydüm gələndə. Mən bir şəkilat qrupası yaratdım. Bu kəşfiyyat qrupası tək kəşfiyyat deyildi, həm də döyüşçüdür. Biz, məsələn, biz gedirdik kəşfiyyata, mən kəşfiyyatçılarımla gedirdim. Mənim hazırlama, mənim 36 dənə kəşfiyyatçım var idi, kəşfiyyat. Amma onun içərisində 12-13 dənəti döyüşçüdür. Bunlar tam mən bütün döyüş əməliyyatlarının, yəni ən böyük döyüş əməliyyatlarının mən 12 nəfərindən həll eləyirdim. Yəni döyüş. Ermənilərin ən zirvə dağlarını, deyək ki, ən güclü səngərlərini, postlarını biz, məsələn, gecə ilə mən keçirdim arxaya, onların cığırı ilə gəldi, onların rəddi ilə gəldi, onların addımı ilə gəldik, yəni belə deyək də. Onlar, yəni gözləmədən biz girib onların o, deyək ki, o qərargahların, bunkerlərin, yəni səngərə çox adamlar dayanmırdı. Səngərə, deyək ki, 2-3 nəfər adamlar qoyurdular, çoxsu o bunkerdə, dallar, arxada bir şey orada, belə bunker orada, hamısı qırdı o bunkerə. Biz onları bunkerlərində qırırdıq, silahlarını gətirdik. Biz, yəni, dəfələrlə, yəni, çox çayda silahlarını gətirib vermişik hərbisizə. Birinci Qarabağ müharibəsində, yəni, o döyüşçülər çox, belə sizə deyim ki, tam silahlı bir düşmənin qarşısında, tam silahlı bizim millətə qarşı belə tam belə bir qatil düşmən, əli silahlı, amma bizə əli silahsız, deyək ki, heç nəsiz, heç nəsizə deyim ki, həmən
Baxdı, geyim yox idi, yemək yox idi, silah yox, güllə, adi gülləni biz pulla aldı, güllə yox idi. Bəyə sistem, heç nə yox idi, heç nə. Amma, amma dayanırdıq, ölürdük, dayanırdıq. İbad müəllim, mən bu qələmi görürəm burada. Burada ermənicə yazı da var. Bəli. Bu qələmlə bağlı istərdim danışasınız. Bu nə qələmdir belə və bu erməni dilində yazı olması? Bu, yəni, gündəmdə olan terrorist montun bir qoyunan var. Elə bu saat da bu gündəmlərdədir. Elə o vaxtda da terrorla məşğuldur. Ölüb, ölümü də elə terrorla məşğuldur. Amma baxdım mən kəşfiyyatlarımla 12 nəfərə hazırladım. Yəni bizdə məni səhər-səhər təlim keçirdim. Gördüm ki atışma səsləri gəlir. Sivyasım vardı. İlerikdən də talış falası. Dedim qaç get gör nə səsdə gəldi. Dedi ki bə komandaya məni sağır hərbi hissəyə. Bizim də komandaya Barat Uliyev idi. Gəldim hərbi hissəyə, gəldim ki hamısı dilxor deyənlə belə, yəni kef yox belə. Həmişə mən gələndə durub məni qarşılayırlar. Çünki mən döyüşçüdüm. Bir bölgənin bütün döyüş talayım mən həll edirdim. Bütün həm kəşfiyyata, kəşfiyyatdan qayıdıb gəldim döyüşə. Yəni bütün döyüş talayım mən həll edirdim. Gəldim, gördüm, keçdim mənə baxmır. Mən də keçdim, oturdum, dedim nə olub? Barat Uliyev dedi ki, vəziyyət çox pisdir, erməni gəlir onun qarşıda deyə, amma bizim qüvvəmiz yoxdur. Yəni erməni çox ciddi şəkildə gəlir, Ağcabədinin qiyamadını kəndində var, qiyamadını kəndə yürüblər, gəlirlər. Nəsə bir partlayışsa törədirsə, bunu qarşısı müəyyən vaxta kimi alınsa, biz işlərimi görərik, yəni qüvvə zat çıra biləyərik. Mən gəldim qərargahıma, kəşfiyyatçılar düzdüm, durur mənim kəşfiyyatçılarım. Yəni çoxsuz durur, bir 2-3 nəfərə şəhid olur, çoxsuz durur. Düzdüm cərgiyə uşaqlara, dedim ki, bəs qardaşlar, bu gedişimiz sonuncu gedişdir. Bu kim gedəcək könüllüsün. Mən də hələn birinci səfər könüllü deyirdim, könüllü geç çıxdım nə qabağa. Dedim, kim bura gedəcək, bura könüllü edəcək. Gediş var, dönüş yoxdur. Birbaşa hələ deyirəm, mən də gəncəm, 22 yaşım vardı. Yəni, çox hazırlıqlı bir gənc idim. Mən indi mən bu ibatdan danışmıram, o ibatdan danışıram, o gəncliyimə danışıram mən. Həyətə uşaqlara düzdüm, uşaqların 12 nəfər, hansı ki, biz həmişə gedirik əməliyyatlara. 12 nəfər çıxdı, dedim, yatın, dincəlin, edəcək. Axşam saat 7-8 elə saat çəkir. Belə bu zamanlarda oyatdım, qaldırdım, dedim ki, davay, hazırlaşın, gedirik. Saat artıq 7-8 getdi, yəni uzaq yol edəcək. Harasa bir 6 kilometr, 7 kilometr bizim tərəfdən gedirik. Bir 6-7 kilometr onlar tərəfə, yəni düşmən tərəfə. Səhərdə saat 11 idi. Məyəndə cəsarət vardı oğlan. Müşahidələr qoymuşdum ki, yəni görəsiniz. Qarşıda gəldik, bəs Oğaz gəldi. Biz də həmin Oğazı bir ay qabaqdan izləyirdik. Bizə demişdilər ki, Avo adlı komandir gəlib bölgəyə. Nəsə, Oğaz çıxdı, gəldi, getdi, girdi qaragaha. Bunların qaragahlarını tapdıq. Kərdəmə işlədim onların qaragahın, dağın arasında. Orada bir saat qaldı, çıxdı, gəldi, keçdi, getdi öz səngərlərinə. Biz içərdəyik onlar. Gəldi, keçdi, getdi, bir saat yaman sonra çıxdı, gəldi, bizim istiqamətə gəldi. Ansı çox çay axır, biz gəldiyimiz çay idi. Qonaşın çay idi, çox zibilli çay idi. Martonu rayonunun, yəni zibilli axırı ora həmən yerə. O az gəldi, çayda qaldı, kesənmədi. 500 metrə var belə məsafə. Bunu okulub, alıb, baxıram. Yəni, baxıram, düşdü maşından, yaşabaş, belə saqqallı düşdü. Düşdü, biraz gəlmişdi, arxasında iki dənə əsgər gəldi. Çöndü onlara, yəni görürəm, dəqiq görürəm. Bunu dəqiq görsədir. Yəni, 500 metrə, nə ki, dəqiq görsədir onu. Əlindən çöndü, bunlara qışqır, bağır ki, qaydın, gedin, nə bilin, belə söyledi. Dedi, gedin, o adı çıxardın, gəlin, bu gəldi. Mən də onda gəndiyədim, silahı yəni qoydum, belə səssiz silah var, onu açdım, qoydum kənara, getdim, dedim ki, dedim, döyüş mənim döyüşüm, siz buna qaçmayasın, ondan qabaq-qabaq çıxacaq. Yəni, mən çoxdan onu izləyirdim. Qarşı-qarşıya çıxdıq, o gözləmirdik, heç zaman gözləmirdik, gün orta saat 1-də
Azərbaycanlı, mən onlar tərəfindən bələ gəldim, bu da bənə aynə gedir. Yəni bizim tərəfindən aynə gedir. Aşağı çıxdıq, mən ona çıxırım ki, at silahını. Onda aşağıda mən də hazır idi. At silahını, o duruqdu, qaldı. Yox, elə bir ki, özünkilərdir. Mən rusca mı dedim ki, prosayt avtomat, elə istəyir ki, özünkilərdir. Sonra Azərbaycanla çıxırım ki, at silahını bilir ki, Azərbaycan. İbad müəllim, İkinci Qarabağ müharibəsində, yəni vətən müharibəmizdə də biz sizin fotolarınızı gördük və döyüşə yollandığınızı gördük. O döyüş yolundan, yəni bax bu son 44 günlük müharibədəki fəaliyyətinizdən istərdik biraz danışasınız. Bu döyüş yolundan, o uşaqlar ki, hansı ki sizlə idi 12 nəfər, onlardan kimləri sapardınızmı? Mən bu son döyüşlərdə müharibə sənə prezidentimiz, Ali Baş komandanımız döyüş əmri verəndə, yəni çox sevindim mən buna, çox fəxrləndim ki, bizim Ali Baş komandan döyüş əmri verdi. Yəni mən elə həmən fikir şəxslərindən 5 nəfərə götürdüm. Aha, 5 nəfər. Getdi döyüş bölgəsində. Yəni bizim əsas biz getdik özümüz istiqamətimizdə, hansı ki bizim döyüşdüyümüz yer vardı, ora getdik. Orada yəni biz qala-qala başa-başa bölgələri hamısını gəzdik. Əsgərlərin içində olduq, görüşdük, öz keçmiş döyüş yolumuzdan dedik. Onlarla Çəngərədə qaldıq. Bütün əsgərləri Çəngərədə gördük, görüşdük, danışdıq belə. Yəni gecələr də, gündüz də orada gecələr qalardıq da, orada qalardıq. Yəni əsgərləri öz döyüş yolumuzdan. Oradan mən Mirova da çıxdıq, getdik. Mirova da görüşdük əsgərlərlə. Sonra getdik. Yəni çox bölgələrin çoxunda olduq. Yəni 44 gün yəni başlayan gündən sonuna kimi qaldıq. Orada əsgərlərimizin yanında. Axırda da qələbəmiz oldu. Qayıtdıq. İbad müəllim, təşəkkür edirik və bir daha sizi Azərbaycan Respublikasının milli qəhrəmanı adına layiq gördüyünüz üçün təbrik edirik. Sağ olun, çox sağ olun. Sağ olun, var olun. Real intervjudə həm söhbətimiz Azərbaycan Respublikasının milli qəhrəmanı İbad Hüseynov idi. Salamat qalın, Qarabağ Azərbaycandır.